çıkanı açtım, ağa dedi ki, ara nedir bu, ne olup böyle, çaşbaş kalmıştı. Ben de arada şiirle meşgul edim, bizim Kəlbəcərlərin 90% şair yazan oldu. Ben de götürdüm Ruşkayla, yazdım şiiri, soruşursan nedir, ne olup? Kapı bağlı, Fortuşkadan sənə nə deyim? Nəsə gəlib, göydə vız-vız eləyir. Sonra salır parta-partı qalisyan. Bu bir neçə şehirdir belə. Yazdım, verdim buna. Dedi, bunu mən nə cür oxuyum? Dedim, apar Azərbaycan dili bilən ermənilər var, oxusun. Başlanan gündən, ona görə ki, səsi çox güclü, elə belə gəlmədi. Səs qəşək gəldi, sel gəlmə kimi gəldi, qəşək də gəldi. Yəni, onların fikirləşdiyinə kimi, sən onlar fikirləşirdi ki, 90-cı ildə kimi Azərbaycanın qorxuzar, Azərbaycanın qəddin qırar. Amma bilmədilər ki, Azərbaycan indi həqiqətən arxasında duran Azərbaycan oğlu, Azərbaycanın prezidenti var.